Hörmətli yeni çağırışlar. Bir gün bir nəfər balıq tuturmuş. Amma balıqları sudan çıxarandan sonra xətkeşlə ölçüb və böyüklərini suya buraxırmış. Bunu görən yanındakılar ona sual verirlər ki, sən niyə böyük balıqları suya atırsan? Adam cavab verir ki, mənim bir tavam var. Onun da diametri balacadır. Böyük balıqları orada qızartmaq olmur. Halbuki tavanı dəyişə və yaxud balıqları iki yerə bölə bilərdi. Amma o məqsədini tava boyda tutur. Əslində həyat da belə deyilmi? Böyük uğurlara özümüzü hazır hiss etmədikdə məqsədimizi kiçildirik. Bugünkü qonağımız isə balıq tutandan fərqli olaraq öz tədqiqatları ilə bizi məqsədləri böyütməyə, həyata daha geniş pəncərədən baxmağa səsləyir. Təhsildə liderlik və effektivlik üzrə tanınmış amerikalı mütəxəssis, İndiana Dövlət Universitetinin fəxri professoru, bestsellər müəllifi Tod Vitaker. Özünü böyük uğurlara hazırlayan hər kəsə salam olsun. Cənab Vitaker motivasiya, təhsil liderliyi və effektivlik üzrə Amerikanın ən qabaqcıl mütəxəssislərindən biri, 62-dən çox kitabın müəllifidir. Tod Vitaker ali təhsil sahəsində karyerasına başlamadan öncə məktəbdə riyaziyyat müəllimi, basketbol məşqçisi və müdir işləyib. Elə fürsətdən istifadə edib, öz təcrübələrini bizimlə paylaşmağa razı olduğu üçün Cənab Vitakerə sonsuz təşəkkür edirik. Eləcə də bu yeni çağırışları dəstəkləyən Təhsil Nazirliyinin rəhbərliyinə, komandamıza, əməyi keçən hər kəsə xüsusi təşəkkür edirik. Cənab Vitaker, xoş gəlmişsiniz. Well, it is truly an honor for me, and I appreciate the invitation, and I'm very excited about having a chance to spend some time with you. Mənim üçün də böyük şərəfdir, böyük məmnuniyyət hissi ilə dəvətinizi qəbul etdim, vaxtımızı sizinlə keçirməyə hazıram və dəvətə görə təşəkkür edirəm. Çox sağ olun. Cənab Vitaker, siz həm də basketbol məşqçisi işləmişsiniz. Basketbolda əsas məqsəd topu səbətə atmaqdır. Bəs təhsildə, ümumiyyətlə, basketbol məşqçisi olaraq müəllimlik peşəsi, müəllimlik peşəsi və təhsil liderliyi ilə sizi birləşdirən ortaq nöqtə nədir? Mr. Whitaker, you're also a basketball coach. In basketball, the main goal is to put the ball into the basket. So how about education in general? What is a connecting link between you as a basketball coach, teaching profession, and the leadership of education? That's a great question. You know, and interestingly, basketball has two goals. One, to be able to put the ball in the hoop, and the other is to stop the other team from putting the ball in the hoop. And so I think the main goal is to try to maximize the capability of every student. And the role of the headmaster is to maximize the capability of every teacher. And I think that everyone is a range of talent. You know, we all have different talents and skills, but we're trying to help everybody achieve to the maximum level they can. And that's why we have schools, and that's why we have teachers who work in the schools. Çox gözəl sualdır. Mən qeyd edim, Cəfər bəy. Təşəkkür edirəm. Əslində, basketbolda iki məqsəd güdülür. Oyun zamanı əsas iki məqsədi var. Topun tora daxil edilməsi, ikinci isə digər komandanın bunu etmək qarşısını almaqdır. Yəni, digər komandanın topu səbətə daxil etməsinin qarşısını almaqdır. Odur ki, geniş götürsək, burada həmçinin də məqsədlərdən biri tələbələrin imkanlarının, bacarıqlarının maksimuma çatdırılmasıdır. Yəni, əslində, məktəbin əsas vəzifələrindən biri budur. Çünki bizim hamımızın müəyyən bacarıqlarımız var, bacarıq çeşidlərimiz var. Direktorun məqsədi isə odur ki, müəllimlərin bacarıqlarını maksimuma çatdırsın ki, o müəllimlərdə sahib olduğu savadla, sahib olduğu bilik və maksimum həddə olan o bilik və bacarıqlarla tələbələrə kömək etsinlər, onlara yeni mərtəbələrə, yeni səviyyələrə çıxmaqda kömək etsinlər. Çox sağ olun, Cənab Vitaker. Bəs təhsilin məqsədinə çatmasında öz rolunuzu necə dəyərləndirirsiniz? Hansı dəyişikliklərin olması üçün çalışırsınız? Thank you, Mr. Whitaker. The next question is, what is your assessment of the role in achieving the education goals? What changes are you trying to make? Well, obviously the pandemic has allowed an opportunity for changes. And I think it's really important that we take advantage of that when we can. But the number one thing that I try to do is I try to make sure that every student has an effective teacher.
And that sounds very simple. I almost called one of my books, It's Simple, It's Just Not Always Easy. But that is very simple. You know, here in the States, we always try to increase the relationships between parents and the school. And people ask me on ideas on how do I increase the relationships between parents and the school? And I said, make sure every child has a really good teacher. Because if your child has a good teacher, you have a great relationship with that school. And if your child doesn't have an effective teacher, you can't have a relationship with that school. And that really is my goal, is to make sure that everybody that is working with young people is highly effective. Bilirsinizmi, pandemiya təbii ki öz təsirini göstərdi, amma pandemiya eyni zamanda da müəyyən bir fürsət yaratdı dəyişiklikləri həyata keçirmək üçün. Mən başlıca olaraq burada səmərəli, təsirli, effektiv müəllimin rolunu qeyd etmək istərdim. Çünki burada bizdə misal üçün Amerika Birləşmiş Ştatlarında çox zaman valideynlərlə məktəblər arasında münasibətlərin qurulmasına önəm verilir. Yəni bu yaxşı münasibətlərin qurulmasına. Mən həmişə deyirəm ki, burada başlıca yanaşma məsələnin həlli məhz effektiv, səmərəli müəllim olmasıdır. Sadə görünə bilər, amma sadə heç də həmişə asan demək deyil. Ona görə başlıca olaraq burada mənim rolum, mən şəxsən bunu belə görürəm ki, təhsildə dəyişiklik yaratmaq lazımdırsa, bunun başlıca amili şagirdlərin, tələbələrin yaxşı müəllimlə təmin olunmasıdır. Yəni, yaxşı məktəb deyiriksə, ilk növbədə o məktəbdə yaxşı müəllimlər olmalıdır ki, uşaqlara lazım olan savadı versinlər. Cənab Vitaker, yaxşı məktəb demişkən, sizin yaxşı məktəbə verdiyiniz tərif nədir? Ümumiyyətlə, ən yaxşı məktəblər necə yaxşılaşır? Speaking about the good school, Mr. Whitaker, what's your definition of a proper school, of the good school, and how do the school, which are the role models, how do they improve? I mean, the schools that are already the role models. So how do they improve, and what's your definition of a good school? Thank you. That's a great question. I think that one of the key components of everything that I believe is that it's always going to be people. It's never going to be programs. And it's a lot easier to implement a new program than it is to make people more effective. But that's what we have to do. I think the definition of a good school is a school that can reach all students, one that can work with the students that are very high achievers and gifted and very talented and help them maximize their talent. Ones that can work with a lot of other students, because we have a lot of people that are in the middle, and then ones that can work with students who are less motivated and more likely to struggle or come from impoverished homes. I think the great school is able to reach all of those students. And the great teacher is also able to reach all of those students. And average places can reach some of the students, and average teachers can reach some of the students, but to be highly effective, we need to have success with all students. Bilirsiniz, mən həmişə bir şey deyirəm ki, proqramlar çox ola bilər, amma başlıcası insanlardır, proqramlar deyil. Yəni, təhsil sahəsində, məktəblərin özlərində müxtəlif təyinatlı proqramlar ola bilər. Lakin başlıca olaraq, yəni qeyd etdiyim kimi, əsas amil məhz insanlardır, fərqi yaradan insanlardır. Odur ki, yaxşı müəllim, yaxşı məktəb o məktəbdir ki, orada bütün tələbələr əhatə olunur, heç kim kənarda qalmır. İstər yüksək nailiyyətləri olan, istedadı olan deməli, tələbələr və şagird heyəti, istər orta təbəqə, yəni nailiyyətləri və bacarıqları orta səviyyədə olan və bunlar çoxluq təşkil edir adətən və həmçinin də geri qalanlar, yəni müxtəlif səbəblərə görə, maliyyə durumuna görə, deyək ki, ailə vəziyyətinə görə və s. və yaxud da ki, öz imkanları məhdud olduğuna görə, bütün bu tələbə şagird heyəti eyni imkanlarla təmin olunmalıdır. Yəni, heç kim kənarda qalmamalıdır. Yaxşı məktəbin başlıca cəhəti budur. Cənab Vitaker, deməli, bugünə qədər yeni çağırışların demək olar ki, hər biri ənənəvi təhsilin özünü doğrultmadığını, təhsil alanların marağının kəskin azaldığını etiraf edir. Və sizcə vəziyyət necədir? Vəziyyəti dəyişmək üçün hansı addımlar atılmalıdır?
Mr. Whitaker, almost all guest speakers of the New Challengers program so far admitted that the traditional education doesn't prove its value. It's not paying for itself, to put it the other way. And the interest of learners, hence, is sharply reduced and reducing. So what steps do you think should be taken to change the situation? Well, I don't necessarily agree with everyone's common viewpoints. And not that they're wrong, but it's really just, this is going to be a fairly long answer. Do you want me to break it up? Or would you want me to go ahead and try it all at once for you, the interpreter? Please go ahead, Mr. Whitaker. I'm fine. Okay. I'm writing a book called How to Get All Teachers to Be Like the Best Teachers. Because in my mind, that's the only solution to anywhere in the world. And in every country in the world, including the United States and including yours, in every school, we have a couple teachers that have figured it out. In every school, we have a couple teachers that have figured out how to be successful with all students. See, we don't need anything new. We need to replicate the things we have that are of quality, if that makes any sense. And that's a much more accomplishable goal than something new. And I'm a big believer in continuing to move forward, continuing to do things differently. I can tell you an example or two of things that people are doing differently because of the pandemic. But if you think about it, in every school in the world, there's a couple of teachers that have figured out how to be successful in this school. So the real question is, how do we make more people like them? How do we use them to move our schools forward, rather than how do we invent something new that no one has done previously? Instead, we have done it. We just don't have enough people doing it, if that makes any sense. Mən belə deyim, cavabım biraz uzun olduğuna görə tərcüməçinə məsləhətləşdim ki, onu bölüm, parçalayım, yoxsa bir dəfəyə deyim. Odur ki, bir balaca uzun oldu cavabım, amma cavabım belədir. Heç də şərt deyil ki, mən digərləri kimi düşünüm. Yəni, məni düzgün başa düşün, digərlərinin yanlış olduğunu demirəm. Onların sadəcə fərqli düşündüyünü, mənim fərqli düşündüyümü dilə gətirmək istəyirəm. Mən daha çox müəllimlərin üzərində fokuslaşmaq istərdim. Yəni, daha çox diqqəti, nəzəri müəllimlərin üzərindən yönəltməyi hesab edirəm, düzgün, doğru hesab edirəm. Nəinki, nəyisə yenilikləri təhsilə gətirməkdən. Çünki mənim fikrimcə, məhz doğru yanaşmanı bilən müəllimlərin olması vacibdir ki, əslində bu belə də var. Yəni hər üç məktəbdən birində istənilən ölkədə, istənilən dövlətdə belə müəllimlər var ki, onlar şagirdlərlə tədrisin uğurlu aparma yollarını bilirlər. Və hətta bu pandemiya şəraitində belə, yəni müəyyən o məhdudiyyətlərə baxmayaraq, yenə də bu keyfiyyətli şəkildə təhsili apara bilirlər. Yəni mən daha çox insan amilinə, daha çox o keyfiyyətli, yaxşı müəllimlərə diqqəti yönəltməyə üstünlük verirəm. Nəinki yeni bir şeyləri icad etməyə. Çünki artıq yeni şeylər, yeni yanaşmalar, onlar hamısı var, hamısı mümkündür. Sadəcə olaraq məsələ yenə də o keyfiyyətli, səviyyəli, yaxşı müəllimlərə gəlib çıxır. Sual belə olmalıdır. Necə edək ki, bu yaxşı müəllimlərin sayı artsın? Məncə, aktual olan sual budur. Bəli, sizinlə tam razıyıq. Və elə müəllimlərdən danışmışkən, sizin çox maraqlı və çox diqqət çəkici bir cümləniz var. İdeyanız var. Çıxışlarınızın birində qeyd edirsiniz ki, müəllimliyin ən gözəl tərəfi bu peşənin əhəmiyyətli olmasıdır. Amma ən çətin tərəfi isə odur ki, bu peşə hər gün əhəmiyyətlidir, yəni hər gün önəmlidir. Bəs necə edək ki, müəllim öz missiyasının fərqində olsun, bütün müəllimlər öz missiyasının fərqində olsun daha doğrusu. Və ümumiyyətlə, onların müəllim olaraq işə başladıkları ilk gün həyəcanının davam etməsi üçün bizə nələr tövsiyə edirsiniz? We very much share your point of view, Mr. Whitaker. Speaking about teachers, in one of your speeches, you noted that the most beautiful aspect of teaching is the importance of the profession. But the most difficult part is that this profession is important every day. Right. So how to make the teacher aware of this mission? In general, what would you recommend to keep that excitement up from the first day as they start working as teacher and through the process? That's a great question. And, you know, the same way I talked about, we need to replicate the best teachers, we need to replicate the best headmasters.
And this is what I do. I teach people how to be effective, and I teach people how to help other people become effective. You know, it's really interesting. I always say people don't quit their jobs, they quit their bosses. And though we spend a lot of time and effort trying to build the skills of teachers, which of course we need to, I think we don't spend near enough effort building the skills of headmasters or principals, depending on where you're at. And because if a school has a highly effective headmaster, they can then have highly effective teachers. But if they don't, it's such a struggle and it's no fun to go to work. So it has to start, everything's leadership. It has to start with the leader. And once we get effective leaders, then we have a chance of accomplishing that. But no question, our jobs are hard, and it's not the hours, it's the intensity of the job. There's no easy in education. Mən bir şey deyim, yəni həqiqətən də bu peşə kifayət qədər mürəkkəb peşədir. Onun intensivliyinə görə mürəkkəb peşədir. Çünki qeyd etdiyim kimi hər gün sən bu missiya ilə sinif otağına daxil olursan. Digər bir məsələ də, mən bundan öncə qeyd etdiyim kimi o yaxşı müəllimlərin sayını bir növ çoxaltmaq lazımdır. Bir o qədər də fikrimi davam etdirərək deyim ki, direktorların da sayını bir o qədər də çoxaltmaq lazımdır. Çünki yaxşı direktor elə yaxşı müəllimin formalaşmasına birbaşa təsir edən amildir. Bilirsinizmi, müəllimlər iş yerindən getmir. Müəllimlər məhz bu direktorları tərk edirlər, öz rəislərini tərk edirlər. Onlar məktəbləri tərk etmirlər, iş yerlərini tərk etmirlər. Onların tərk etdiyi məhz həmin o rəhbərlikdir. Odur ki, bacarıqların formalaşması baxımından biz həmçində direktorların, düzgün doğru və bacaracaqlı direktorların formalaşması ilə məşğul olmalıyıq. Yaxşı direktor, yaxşı məktəb, yaxşı müəllimlər deməkdir. Burada liderlik məsələsi çox vacibdir və liderlik bacarıqlarının inkişaf etdirilməsi də təhsil sahəsində də önəmlidir. Çox sağ olun, cənab Vitaker. Biz icazənizlə birazdan direktorlar məsələsinə toxunacağıq və əslində istərdik ki, biraz icazənizlə aydınlıq gətirəsiniz. Yəni, siz qeyd etdikdə ki, bu peşənin hər gün əhəmiyyətli olması müəllimlik peşəsinin ən çətin tərəfidir. Biraz bunu aça bilərikmi? Nə demək istəmişsiniz burada? Thank you, Mr. Whitaker. We are going to revisit the issue with principals and headmasters a bit later again, with your permission. However, when you say that the most difficult part of this profession, that is, it's important every day, can you elaborate this part of your statement? What is specifically meant by that? Yes, it's that we did, you know, there's a couple things I want to share. One of them is, in every school, there's at least a few teachers that will treat every student with respect and dignity every single day. And with those teachers, it doesn't matter what time of year it is. It doesn't matter what their class size is. It doesn't matter how they're feeling. They're going to treat every student with respect and dignity every single day. And in every school, you have teachers that don't even know that's possible. So the first step is always going to be help people understand these things are possible to accomplish. I think the other thing is, I work with businesses too. I work with lots of groups. I just care more about education. And I'd like it if the store clerk was nice to me when I go in a store. I'd like it if the wait staff was nice to me when I go in a restaurant. But we really need the teachers to be respectful to students every day. And I expect the students to be respectful to teachers every day. So I think that's where it starts, is teaching them this, is to help them know it's possible. That's how come we need time off in schools. That's how come we don't go 365 days a year, because our job is so hard. It's just hard. It's very intense, and it's so important. And since it's so important, we have to be successful every day. I'd like everyone else to be nice and professional, but we need teachers to be nice and professional every day because their jobs are so important. And we knew that when we chose education. Bilirsinizmi, tədris sahəsində müəllimlərin işi həqiqətən də çox intensivdir, çox gərgindir. Məhz buna görə tədris günləri 365 gün deyil. Burada iki məsələ var. Birincisini də qeyd edim. Deməli, söhbət ehtiramdan gedir, hörmət və ehtiramdan gedir.
hər bir məktəbdə elə müəllimlər var ki, onlar şagirdlərə qarşı, tələbələrə qarşı şərəf və layiqətə etibar edərək və hörmət edərək, ehtiramlı şəkildə tədris edirlər. Hörmət və ehtiramın nə olduğunu bilirlər və başa düşürlər. Hər bir məktəbdə həmçinin elə müəllimlər də var ki, onlar bunun mümkünlüyünü belə anlamırlar. Mümkünlüyünü anlamırlar ki, tələbələrlə, auditoriya ilə, yəni yenə də hörmətli şəkildə, ehtiramla tədris aparmaq olar, ünsiyyət qurmaq olar. Və ehtiyac var ki, onlara biz bunu başa salaq, fərqinə varsınlar ki, təhsil prosesini həmçinin də bu şəkildə həyata keçirmək vacibdir. Mən bilirsinizmi, tək təhsil sahəsində deyil, həmçinin də şirkətlərlə də fəaliyyətim var, bir sıra digər təşkilatlarla da işləyirəm. Sadəcə olaraq təhsilə daha çox qayğı göstərirəm, çünki təhsil mənim üçün vacibdir. Və həmişə qeyd edirəm ki, istər restoran olsun, istər iaşə xidməti olsun, istər otel olsun və digər yerlərə sən daxil olanda mənim həmişə xoşuma gəlir ki, oradakı personal işçilər mənə lazımi diqqəti göstərirlər, mənə məhəl qoyurlar, qayğı göstərirlər. Yəni həmin o ehtiram, hörmət var. Odur ki, mən düşünürəm ki, bu çox vacib bir məsələdir ki, iki tərəfli həm müəllimlərin tələbə heyətinə, həmçinin də tələbələrin də müəllim heyətinə hörmət və ehtiramı olsun. Cənab Vitaker, sizin fokuslaşdığınız sahələrdən biri də kadr motivasiyasıdır. Şagirdlərlə işləyən hər kəs hər gün müsbət bir düşüncə ilə məktəbə gəlməlidir demişsiniz. Telefon enerji topladığı kimi müəllimlər enerjilərini necə artıra bilərlər? Bu yöndə müəllimlərə nə tövsiyə edirsiniz? The motivation is key in your statement. So, Mr. Vitaker, what do you think? I mean, everyone who works with students should come to school every day with a positive mind. This is what you're saying. So how can teachers boost their energy just like a cell phone that accumulates energy? What would you suggest? Well, one of the things that I write about oftentimes is that I don't know that we can control the mindset we're in, but we can control how we treat people. You know, one of the things that I write about is we're the filter. We're the filter for what comes out of our mouth and what doesn't. We're the filter. If a great teacher is in a bad mood, the only person in the classroom that knows it is the teacher. They keep it away from the students. They conscientiously keep that away from the students because they know the students don't deserve it. If a negative teacher is in a bad mood, the whole school knows it. And not just because you notice, people also announce it. You know, do you know anyone who uses their mood as a weapon? Who announces, I'm in a bad mood, don't mess with me today. And and what happens is sometimes people don't even know that's wrong. So the first thing we do is we have to teach people how to do things correctly. We don't tell them to do it correctly, we teach them to do it correctly. And people will learn. Once we teach them specifically what to do, they'll do it. I've just seen it over and over and over. That's what I do my whole life, is just teach people. Instead, so often we tell people, and that's a very different thing. Mən belə deyim, bilirsinizmi, biz insanlara nəzarət edə bilmərik, amma biz insanlara qarşı olan münasibətimizə nəzarət edə bilərik, onu tənzimləyə bilərik. Mən həmişə bir şey deyirəm ki, biz filtrıq. Yəni biz özümüz həmin o filtr rolunu oynayırıq. Ağzımızdan çıxan kəlmələri biz filtrə etməliyik. Söylədiklərimizi filtrə etməliyik. Pis əhval-ruhiyyə ilə məktəbə gələn müəllim mütləq olaraq bunun fərqində olmalıdır. Və yalnız o bilməlidir ki, məktəbə pis əhval-ruhiyyə ilə gəlibdir. Yəni, bunu sirayət etdirməməlidir tələbələrə. Bunu tələbələrə şamil etməməlidir. Onlar onu hiss etməməlidirlər. Yox, əgər müəllim ümumiyyətlə özü bir negativ insandırsa və o pis əhval-ruhiyyədirsə və əgər əhval-ruhiyyəsi yaxşı deyilsə, bu zaman bütün məktəb bunu biləcəkdir. Mən həmişə bir şey də deyirəm ki, biz insanlara nəyi doğru etmək lazımdır deməkdənsə, bunu onlara öyrətməliyik. Yəni, deməklə iş və vəziyyət dəyişmir. Mütləq olaraq insanlara kömək etməliyik ki, onlar fərqinə varsınlar, başa düşsünlər, onlara öyrətməliyik, təlimləndirməliyik. Həqiqətən çox möhtəşəm çağırışdır. Çox sağ olun. Və sizin müəllifi olduğunuz 7 sir kitabında da siz məlum olduğu kimi 7 sir paylaşmışsınız. Deməli, planlaşdırmanın, sinifin idarə olunmasının, tədrisin, peşəkarlığın, effektiv intizamın, motivasiyanın sirlərindən bəhs etmişsiniz. İzləyicilərimizə
hansı əsas sirri bölüşmək istərdiniz? İzləyicilərimizlə əsas hansı sirri bölüşmək istərdiniz? Ümumiyyətlə, müəllimlərin uğurlu olacağı mühit necə olmalıdır? That's a great insight. Thank you, Mr. Whitaker, very much. In your book, Seven Simple Secrets, you shared some secrets specifically about the good teaching. So what main secrets would you like to share with us as the author of the Seven Simple Secrets in general? And how should be the environment be in which teachers will succeed? I mean, what is this environment, successful environment, where the teachers can be the best performers? And what are those secrets that you would like to share with us? By the way, thank you for the wonderful insight into the previous answer. Thank you. Oh, well, it's been a treat to visit with you all. I really am honored. So I think the first thing is everything does come down to leadership. You know, I write about the fact that when the headmaster sneezes, the whole school catches a cold. And it has to start with that person. I have to filter out negativity from bringing in the building. But I want us to think about this. When I talked about how to get all teachers to be like the best teachers, all of us know people, whether we're in education or not, all of us know people that tend to complain regularly, and they are no fun to be around. And as a principal, as a headmaster or principal, I had to teach my teachers that you're no fun to be around when you do that. And it drags down your colleagues. It drags down your peers. Nobody wants to work with you. Nobody wants to be around you. The kids don't want to be around you, and they don't deserve that. So I think the teaching of this is so critical. It's like student management. I'm assuming that you have students that challenge the teachers sometimes with their behavior. Teachers do the best they know how when it comes to student management, because student management is selfish. If any of us could get the students to behave better, we'd get the students to behave better. And what I've learned as a leader, if I can teach you how to get the kids to behave better, you do it because it benefits you. But if I tell you to get the kids to behave better, you push back because you don't know how, or you'd already be doing it. But when you think about secrets, and I hope that we move them from secrets to actions, are things like that it's 10 days out of 10. That it's every single day we treat every single student with respect and dignity. It's also that one of the things that is very popular on social media, and I'm a Twitter guy, I'm at Tod Vitaker. One of the things that's popular on social media is people talk about relationships. Those are critical, but you have to have effective lessons every day, or you're never going to have relationships. Great teachers, there's an intentionalness behind every action they do. When they walk around the room, they're intentional in who they walk by, where they stand, but it seems random. Great principals go in classrooms on a daily basis, on a regular basis. How could I possibly improve my teachers sitting in the office? I can't. So me sitting in the office doesn't improve my teachers. I need to be in their classrooms so I can value them. And the other thing is, very few things have as much power as a well-placed compliment. So I'm always stroking people, valuing people, reinforcing them. And then I teach my teachers to do that with the students. Because if they don't carry it on to the students, it doesn't matter that I do it with them. And I can do it with them, but that's not enough. I have to do it with them and teach them how to do that with their students. And once you do, it just builds. When we feel better about coming to work, we're better at our job. Then since we're better at our job, we feel better about coming to work. Since we feel better, we're even better. And the same thing happens. When we struggle at our job, we feel worse coming to work. And then since we feel worse, we're worse at our job. And then since we're worse at our job, we feel, and it can go either way. And that's important that the leader starts that and then teaches the teachers how to accomplish that in their classrooms. Mən bir ifadə ilə başlayayım. Mən həmişə deyirəm ki, məktəbin direktoru asqıranda bütün məktəb xəstələnir. Yəni, məktəb direktorunun təsiri o qədər böyükdür həqiqətən də. Və biz hamımız bəşər övladıyıq, hamımız şikayət edirik, yəni istər-istəməz nədənsə. Amma məktəbə gələndə, yəni direktor olsun, müəllim olsun, bunu mütləq olaraq
beyninə həkk etməlidir ki, məktəbə gələndə və əgər əhvalı pisdirsə, nədənsə şikayət edirsə, bunu heç də tələbələrə təsir etməməlidir bunlar. Yəni, tələbələrə sirayət etdirməməlidir. Çünki tələbələrə yazıq olur. Yəni, bu şagirdlər gəliblər, təhsil alsınlar. Və bu çox kritik bir məqamdır. Düzgün yanaşma, düzgün tərbiyə deyəndə biz bunu tək tələbə səviyyəsində deyil, həmçində müəllim və direktor səviyyəsində vurğulayırıq. Və bunları öyrətmək lazımdır. Yəni, bəli, biz başa düşürük ki, elə də şagirdlər var ki, şıltaqdırlar, elə şagirdlər var ki, müəyyən qaydalardan kənar özlərini aparırlar, amma bunların da idarə edilməsi, yəni tələbə idarə edilməsi deyilən bir bacarıq var. Bu bacarıqlara yiyələnmək lazımdır və bu bacarıqları müəllimlərdə təlim etdirmək lazımdır. Məktəb direktoru nümunə olmalıdır, amma nəyi necə doğru etmək lazımdır deməklə kifayətlənməməlidir. Həmçinin də müəllimləri buna öyrətməlidir. 7 sir kitabında, yəni Seven Simple Secrets kitabında, 7 sadə deməli, həmin o kitabda mən bir sıra məsələləri vurğulamışam. Amma yəni burada başlıca olaraq vurğulamaq istədiyim o 7 sir arasında, sadə 7 sir arasında hörmət və ehtiramdır. Mən özüm də sosial media insanıyam. Sosial mediada çox zaman biz görürük ki, gündəmdə olan məsələlərdən biri münasibətlərdir. Müxtəlif statuslu münasibətlərdən, müxtəlif tərəflərin münasibətlərindən gedir. Amma əgər siz effektiv şəkildə, səmərəli şəkildə dərsləri aparmayacaqsınızsa, apara bilməyəcəksinizsə, heç bir münasibətdən söhbət gedə bilməz. Yəni, tələbələrlə müəllimlər arasında, məktəb rəhbərliyi ilə müəllimlər arasında bu mümkün olmayacaqdır. Ona görə əla, yaxşı müəllim deyəndə bu o müəllimdir ki, onun hər bir hərəkəti müəyyən bir məqsədə doğrudur. Yəni, şagirdlərin mənafeyinə, şagirdlərin xeyrinədir. Yəni, əgər o sinifdə gəzirsə və hardasa dayanırsa, bunun bir mənası var. Sinifdən çıxırsa, bunun yenə də bir müəyyən bir missiyası, məqsədi vardır. Və bunu gündəlik əsasda düzgün etmək həqiqətən də bir bacarıqdır. Bu bacarığı biz müəllimlərdə formalaşdırmalıyıq. Bu dəyərləri gücləndirməliyik. Həmçinin qeyd etmək istəyirəm ki, təlimləndirmə deyəndə müəllimlərlə iş çox vacibdir. Yəni, biz müəllimləri gündəlik əsasda buna sövq etməliyik. Bir də ki, yaxşı direktor məsələsinə qayıtmaq istəyirəm. Yaxşı direktor öz otağında, kabinetində oturub məktəbi idarə edən şəxs deyil. Yaxşı direktor odur ki, hər gün siniflərə getsin. Hər gün bu tədris prosesini müşahidə etsin. Zəif güclü cəhətləri özündə qeyd etsin. Şagirdlərlə və müəllimlərlə ünsiyyətdə olsun. Yəni, mən şəxsən öz tabeçiliyində olan işçilərlə bunu çalışıram ki, onları aşılayım. Tək deməklə olmur. Siz özünüz də nümunə olmalısınız və müəllimlərə kömək etməlisiniz. Kömək o mənada ki, onları təlimləndirmək lazımdır ki, bu nöqtəsindən gəlsin. Ona görə bir şey də qeyd edim. Siz əgər işə yaxşı əhval-ruhiyyə ilə gəlirsinizsə, bu birbaşa olaraq işin keyfiyyətinə də təsir edir. Yaxşı iş, yaxşı əhval-ruhiyyə deməkdir, yəni işdən sonra. Və işə gələndə də yaxşı əhval-ruhiyyə, yaxşı işin bir növ təməlidir. Cənab Vitaker, çox maraqlı bir cümlə işlətdiniz ki, məktəb direktoru askıranda bütün məktəbə bu yayılır. Bəs uğurlu məktəb rəhbərini digərlərindən fərqləndirən başqa hansı xüsusiyyətlər var? Ümumiyyətlə, məktəb rəhbərindən təhsil liderinə çevrilmək üçün nələr tövsiyə edirsiniz? Yəni, bir məktəb direktorunu təhsil liderinə çevirən hansı amillər var? That was a very interesting statement in terms of the principal sneezing and the whole school getting the flu, getting a cold. So just to continue, what distinguishes in your mind the successful school leaders and what actually does increase their effectiveness? What are those driving factors that impact and the success of the school leader, the principal, and what specifically actually does increase the effectiveness? My two probably most popular books are What Great Teachers Do Differently and What Great Principals Do Differently. And it's teaching them what the very best people do that the other people do not do, and then it's teaching them how to do that. And so, and what's interesting is those books have a lot of overlap because the best principals treat their teachers
like the best teachers treat their students. What the teacher teaches the students and the principal teaches the teachers. So it's incredibly similar skills in terms of that. The best principals are the filter for the school. If I'm upset about something or something happens, when I open my door to my office, I get rid of that so I don't bring that to the teachers. Great principals establish expectations versus just correcting behaviors. Great principals also deal with negative or ineffective employees, because if they don't, it hurts the morale of all the people that are caring and trying, but they do it in a professional way. My very first book was called Dealing with Difficult Teachers. And one of the things I lay out as an expectation is I always treat an ineffective teacher as if the whole faculty was watching. Because the faculty wants me to deal with them, but they want me to deal with them in a professional and respectful manner. Exactly the same as the classroom. When you have a student who's misbehaving, the rest of the class wants the teacher to deal with that student, but they want them to deal with them in a professional and respectful manner. They do not want the student humiliated or berated. The other teachers do not want their colleagues humiliated and berated. So it's starting it there. And by being visible, by being in classrooms, I'm much more able to reinforce teachers. I always say when you go in a classroom, when you're first working with teachers, look for the good parts, even if you have to squint. And it's trying to build their confidence. Confidence is the most valuable gift we can give. So we're working on building people's skills and building people's confidence. And again, those two things go together. So starting there and also making sure you hire outstanding people. When you hire a new teacher, you have one goal. That's for your school to become more like the new teacher, not for the new teacher to become like the school. And if that's not your goal, you're adding the wrong people. So it's kind of a combination. There isn't any, if there was any one thing, the book would be even shorter than it is, and it's pretty short already. But it's teaching the principals what the best principals do that the other principals don't do, and then teaching them how to do it. And that's essential. So I hope I've given you at least a couple of examples, but I'm happy to talk about more if you'd like. Bilirsinizmi, burada çox vacib bir neçə məqam var, mən onları qeyd etmək istərdim. Yaxşı direktor həqiqətən də bir filtrdir. Yəni o məktəbin bir filtridir və o məktəbə yaxşı əhval-ruhiyyədə gəlməsi bir çox məqamları özündə artıq ehtiva etmiş olur. Yaxşı direktor həmçinin də gözləntilərlə deyil, o konkret olaraq davranışı ilə müdaxilələr etməlidir. Və bununla yanaşı qeyd etmək istərdim ki, hətta çətin, bilirsinizmi, burada bir paralel aparmaq lazımdır. Mənim 2 kitabım var. Onlardan birinin adı What Great Teachers Do Differently, digərinin adı What Great Principals Do Differently. Yəni, yaxşı müəllimlər nəyi fərqli edirlər və yaxşı direktorlar nəyi fərqli edirlər. O kitabı baxsaz, kitabın fəsillərinə, məzmununa baxsaz, orada bir çox məsələlər üst-üstə düşür. Yəni, sözümün canı nədir? Direktorların müəllimlərlə münasibətində və onlarla davranışında, yanaşmasında olan bir çox məsələlər həmçində müəllimlərlə şagirdlərin münasibəti arasında olan o məsələlərlə uzlaşır. Həmən-həmən eynidir. Və o mənada mən qeyd etmək istərdim ki, direktorlar deyək ki, qeyri-müvafiq şəkildə tədris aparan müəllimlərlə davranışlarında necə düzgün, etik olmalıdırsa və müdaxilələri də peşəkar olmalıdır. Yəni, deyək ki, hansısa müəllim direktorun gözləntilərinə cavab verməyərək və yaxud da ki, ondan tələb olunanları etməyərək, yanlış şəkildə edərək işini görürsə, bu zaman direkt müdaxiləsi olmalıdır mütləq qaydada, amma peşəkarcasına olmalıdır. Bir o qədər də elə sinif otağında, sinif şəraitində əgər hər hansı bir tələbə, şagird qaydalardan kənara çıxırsa və yaxud da ki, prosesi pozursa, müəllimin ona qarşı olan münasibəti mütləq olaraq peşəkar səviyyədə olmalıdır. Çünki bütün sinif onu baxıb və gözləyir. Mən həmişə deyirəm, əgər müəllim nəyisə səhv edirsə, bunu dərhal bütün o sinif gözləri ilə müəllimi izləyir və baxır ki, müəllim hansı müdaxilə edəcəkdir. Odur ki, müəllimin peşəkarcasına müdaxilə etməyi vacibdir.
Amma elə etməlidir ki, bir daha qeyd etdiyim kimi, o peşə normalarından kənara çıxmasın və onun etdiyi müdaxilə də səmərəli olsun. Yəni, bunlar çox vacib məqamlardır. Çox sağ olun, cənab Vitaker. Bəs müəllimi lider müəllimə çevirən amillər barədə başqa hansı məlumatı bizimlə paylaşmaq istərdiniz? Thank you, Mr. Whitaker. In terms of what can actually make a teacher a well and strong leader, what are those things that can change a regular teacher to the strong leader? What can make a teacher a good leader? Can you share your insights with us? Sure. One of the reasons we ask those questions is because many times we have an average teacher and we've made them a leader. And that's not going to work because their skills are average skills. Not that people can't get better, of course they can. So it's choosing the very best teacher. And I think the two disadvantages people have that become headmasters or become teachers, number one is if they've never worked with a great leader, they don't even know what they're supposed to be doing. For example, and different countries have different things and different schools have different things, but typically in the United States, the people have faculty meetings, maybe once a month, in which all of the teachers come together and the principal leads them. Great principals have faculty meetings people look forward to and value. Other principals either don't have faculty meetings or people don't look forward to and value them. So I first have to teach the principals that it is possible. Then I teach the principals how to have faculty meetings that are valued. But think about this. In the United States, principals go to meetings at a central office, a central administration office. Well, if the central administration is really good, the principals have meetings that they look forward to and value. If the central administration isn't good, principals don't value the meetings. If I've never worked with a great principal, I don't even know meetings can be valued because no average principal has faculty meetings teachers value. They just don't. And the minimum goal of every faculty meeting is I want teachers to be more excited about teaching tomorrow than they were today. Why do I suck the life out of people? Our jobs are hard. So, but the way I make people feel more valued is by teaching the teachers something they can use in the classroom in a very short period of time. Now they're more excited about teaching, and it has to be specific. And it doesn't have to be me that teaches them. I have to get someone to teach them at the meetings. But I share with them things they can do immediately in their classroom. And that's one reason they get more excited about teaching, and they also get better at it. So that's kind of it. But if you think about that, that's what the teacher's goal is in school every day. They want the students to leave more excited about learning today than they were yesterday. They want them to be more excited about learning tomorrow than they were today. That's always an underlying goal of highly effective teachers. They don't want to suck the life out of the students. And then so you realize once they have that, you just have to help teachers understand, don't change your skill set if you're highly effective. Use the skill set on adults, just like you use the skill set on students. Burada başlıca məsələ müəllimdən bir lider yetişdirmək üçün ilk öncə müəllim öz tədrisində peşəkarlaşmalıdır və onun liderlik qabiliyyətini göstərmək üçün bir fürsət olmalıdır. Yəni əvvəl belə bir imkanları olmalıdır ki, o liderə çevrilə bilsin. Və mən bir şey qeyd etmək istəyirəm. Misal üçün məktəblərdə məktəb direktorlarının sədrliyi ilə müəllim heyəti ilə görüşlər keçirilir, iclaslar keçirilir. Amerika Birləşmiş Ştatlarında yəni belə bir praktika var. Bəzən görürsən ki, ümumiyyətlə bu müəllim iclasları keçirilmir. Və yaxud da ki, keçiriləndə müəllimlər ona böyük bir əhəmiyyət vermirlər. Yəni, onu çox da yüksək dəyərləndirmirlər. Bu çox vacib məsələdir. Yəni, eyniliklə, əgər direktor müəllimlərdən, onsuz da müəllimlərin işi ağırdır və müəllimlərin bütün o gücünü, qüvvətini əllərindən alırsa, onlara bir həvəsləndirmə təmin etmirsə, müəllimlərdən də tələbələrə qarşı bunu gözləmək çox çətindir. Çünki müəllimlərin də öz növbəsində şagird və tələbələrə qarşı istəyi odur ki, onlar hər növbəti gün dərsə daha da böyük şövqlə gəlsinlər, daha da böyük həvəslə gəlsinlər. Yəni, əgər direktor öz müəllim heyətini düzgün idarə edə bilmirsə və müəllimlərdə bu həvəs yoxdursa, onlar hər növbəti, deyək ki, iclasa, hər növbəti o dərsə, o həvəslə, o şövqlə getmirlərsə, təbii ki, onlardan da tələbələrə qarşı bunu gözləmək çox çətindir. Onların da lider olacaqlarını ümid etmək belə şəraitdə çox çətindir. Yəni,
Demək istəyirəm ki, direktorun burada düzgün yanaşması çox vacibdir. Hətta o müəllim iclaslarının harda keçirilməsi, direktorun öz kabinetində, yəni o mərkəzi inzibati kabinetində keçirilməsi nə dərəcədə bu uyğundur? Orada keçirilməsi həqiqətən də müəllimlər tərəfindən bəyənilirmi? Yəni bunun həqiqətən də bir dəyəri varmı? Bunlar çox vacibdir. Yəni, bu prosesi həqiqətən də uğurlu olması üçün mütləq olaraq müəllimlərdə həmin o həvəs olmalıdır. Yəni lider olmaq üçün şərait yaradılmalıdır ki, onların da tədrisinin konkret səmərəli nəticələri olsun. İclas demişkən, cənab Vitaker, icazənizlə sizinlə bir təcrübəni bölüşmək istəyirəm. Deməli, Beynəlxalq Məktəblər Şəbəkəsinin birində araşdırma və inkişaf şöbəsindən məsul şəxs işlədikdə biz strategiyada bir dəyişiklik etmişdik. Dəyişikliyimiz belə idi ki, bizim iclaslarımızın hər biri ayrı-ayrı məkanlarda keçirilirdi. Misal üçün, kitabxanada, kafeteriyada və ya hər hansı bir kafedə və yaxud bir çöldə belə bir dəyişiklik etmişdik və həqiqətən müşahidə edirdik ki, müəllimlərin fikirlərində də müəyyən bir irəliləyiş var. Siz həm həvəsləndirməyə, həm də təkmilləşmə məsələsinə toxundunuz. Bu mənə sizin bir kitabınızı, 10 dəqiqədə xidmət kitabınızı xatırladı. Və bu barədə bizə nə deyə bilərsiniz? Əslində sizin 10 dəqiqədə xidmət dediyiniz məsələdə də işarə edirsiniz ki, 10 dəqiqədə də belə təkmilləşdirmə mümkündür. Nə deyə bilərdiniz bu barədə? So Vitaker, speaking about these issues, it actually reminded me in the practice that we had when I was the investigation, the officer in charge for the researchers and at the international school network, and I was in charge for the investigations, for the researchers, and we had the strategy. We used to change every now and then the premises, the venues, of the meetings. You know, we were kind of moving to the cafe, to the library, to the town hall area to hold the meetings with the faculty members, and that was the practice that actually proved itself to be effective. So having that in mind, my next question is in regard to the 10-minute service. You mentioned in your publication that sometimes the 10 minutes isn't enough, you know, to provide the improvement kind of effect to ensure that it is used for the improvement. So what are your ideas in this regard specifically? Okay. Let's think about something as simple as rearranging your classroom. Just the fact that, you know, you've had it, but some kids get along too well or some students don't get along well, and you need to rearrange their room. I teach my teachers the difference between how the best teachers do it and how the worst teachers do it. The best teachers do it in a reactionary mode. They wait till there's a big problem, they can't stand it anymore, they get mad and they tell the kids, okay, we're going to rearrange the room now. And they have no foresight. They have put no thought into that. And they do it and they interrupt learning, and they do it in a reactionary mode where they're going, you come down here and sit by me, and now you're coming over here. And it's all reaction. The best teachers think about what would be the ideal arrangement for my room. They process it over a weekend or over a break. I don't know what the school schedule is there. And then they come in and they say, over the weekend, I was thinking about how we might rearrange the room, and I drew names randomly, and they didn't, of course, but they drew names randomly, and this is what they ended up with. So they do it at the start of the week or the end of a week versus midweek. And it's just teaching teachers how the best teachers have thought into everything they do. Everything they do they put great thought into that. When they go to an assembly, if you have a school-wide convocation for your students, the best teachers always sit by the students who are most likely to converse, who are most likely to be disruptive, but they even do that randomly. They don't go to them and say, you're going to sit by me because you've been bad. Instead, they go, we get to sit by each other again. And the ineffective teachers stand against the wall, sit in the back, sit in the front, or if they do sit with kids, they sit with the kids. They're farthest away from the kids who are most likely to be disruptive. And that's unfair to the other teachers. It's hard to supervise one class. It's almost impossible to supervise two classes. But if I don't teach my teachers that, I have teachers that have been doing wrong for years, and they didn't even know they were doing wrong. But once I teach you that, and those are a couple ideas in a 10-minute in-service, and there's
lots more. Do you see how then people leave and they're going, I can do better at assemblies. People leave and going, I need to rearrange my room. I can do it more effectively than I've done it previously in the past. And that's the kind of concepts that are in there in a quick nutshell for you. Yəni mən belə deyim, bilirsinizmi? Burada yanaşma çox doğru olmalıdır. Mən sinif otağının düzülüşünü bir misal olaraq gətirmək istəyirəm. Təsəvvür edin sinif otağı və sinif otağının düzülüşü. Yaxşı müəllim hər şey öncədən fikirləşir. Bunun əksinə olaraq digər müəllimlər, onlar daha çox vəziyyətə reaksiya verirlər. Yəni baş vermiş hadisəyə reaksiya verirlər. Deyək ki, əgər tədris prosesi pozulursa, uşaqlar nəzarətdən kənar çıxırlarsa, yəni tələbələr, şagirdlər, o dərhal buna reaksiya verir ki, gəlin, belə olmaz, gəlin biz düzülüşü dəyişək, sən yerini dəyiş filan yerdə otur, sən oradan gəl bu tərəfə, siz ikiniz birlikdə oturmayın və s. Yəni bu bir növ həmin o tədris prosesini pozur, məcradan çıxarır və daha çox reaktiv yanaşmadır. Bundan fərqli olaraq yaxşı müəllimlər isə onlar proaktiv, yəni öngörürlər vəziyyəti və sinif otağında hər hansı bir dəyişikliyi edəndə bunu öncədən düşünmüş şəkildə edirlər. Yəni dərhal reaksiya vermirlər. Həftə sonu bu barədə düşünürlər və gələn həftənin əvvəli sinifə daxil olandan sonra deyirlər ki, yəni uşaqlar bilirsiniz, mənim bir ağlıma fikir gəldi. Mən istəyirəm ki, biz bir balaca sinif mühitini dəyişək və mən təsadüfi qaydada sizin adlarınızı lotereya kimi qarışdırdım və belə bir şey alındı. Yəni kimin kiminlə oturmağı, ikilikdə oturmağı gəlin bu şəkildə quraq və bir balaca sinif mühitini dəyişək. Yəni bunu düşünülmüş şəkildə, məqsədyönlü şəkildə və düzgün təqdim etməklə həyata keçirir. Yaxşı müəllimlər heç də belə deyək, o qaydaları pozan, şuluq və qaydalardan kənara çıxan tələbələrdən uzaqlaşmırlar. Onlarla əksinə ünsiyyəti qurmağa çalışırlar. Hətta bu müəllim valideyn toplantısında, müəllim tələbə yığıncağında belə, yenə də müəllimlər həmin uşaqların yanında əyləşərkən bunu xoş niyyətlə edirlər və bunu biz yenə birlikdə nə yaxşı oldu, yəni yenə də yanaşı oturmuşuq, sinifdə oturduğumuz kimi və s. bu şəkildə, nəcib şəkildə edirlər. Yəni özlərini həmin o tələbələrdən və şagirdlərdən uzaqlaşdırmırlar. 10 dəqiqəni deyəndə, o mənim kitabımdan ki, siz ona istinad etdiniz. Burada bilirsinizmi, hər dəfə biz müəllimlərlə heç olmasa hər gün 10 dəqiqə söhbət etsək, 10 dəqiqə mənim bax indi sizə dediklərimi başa salsaq, onları təlimləndirə bilsək, bunun bir təsiri olacaqdır. Yəni qısa olmasına baxmayaraq zaman etibarilə, amma düzgün vaxtında olan müdaxilələr və müəllimlərin təlimləndirilməsinin birbaşa olaraq tədrisə də təsiri vardır. Çox sağ olun, cənab Vitaker. Məktəb mühiti demişkən, məktəbdaxili mədəniyyətin, müsbət məktəb mühitinin inkişafı barədə hansı tövsiyələrinizi bizimlə paylaşa bilərsiniz? Ümumiyyətlə, siz necə bir məktəb mühiti arzu edirsiniz və belə bir məktəb mühitinin yaradılması üçün nələrə, hansı addımlara atılmasına ehtiyac var? Speaking about the school environment, Mr. Whitaker, what recommendations specifically can you share about the development of school culture and positive school environment? What kind of school environment is desirable and what is needed to create such a school environment? That's a great question. And actually, I was going to add to my previous answer in that general area. So I'm going to, and I'm not sure, different countries have different tones in the ways they deal with people, so this may not even make sense. But one of the things that I teach teachers to do is to greet the kids every day. And I'm not dictating how you do it, but that you greet the kids every day. And some teachers, lots of teachers do it at the start of the year, and then they diminishes off. They get tired, they get more worn out, they're less excited, it's been a tough week or whatever. And the great teachers continue to greet the kids every day. Well, if we just start tomorrow greeting kids, we change the climate of the school, the tone. But if we never stop, we change the culture of the school, if that makes sense. We have to keep it going. The other thing, and think about this related to a leader, and I just wrote this, is the culture of an organization is determined by the
worst behavior the leader's willing to tolerate. So if I have people that are ineffective or negative or mean to kids or whatever, or kids that are mean to adults, if I tolerate that, that brings down the culture and the tone of the whole school. I think the other thing that's beautiful about education, and I couldn't be more sincere, is we start every year undefeated. And most professions don't have such a clear starting point. So it's really us thinking the most important event a headmaster will have is the first faculty meeting of the year, their first year. And the second most important event they will have is the first faculty meeting of the year, their second year. Then the first faculty, because teachers are on better behavior at that meeting and you're undefeated for the only point in time on the school year. And so it's setting that tone then at that point. You have natural leverage points in which you can make a shift. For example, the pandemic was one. Now people come back and you can rearrange things. You could change things. I'll give you an example. One of my daughters is a teacher, and she has been doing a combination of in-person and virtual. And of course, when she does virtual, she uses Zoom or whatever the device, Google Hangout, whatever they use in their school, and she records the lessons. Some of the students who had struggled with traditional learning in the school have more success by Zoom. And not because of the distance. What she's learned is they have more success because they record the lessons and they can watch the lessons over and over and over. If a student's absent, they're not missing anything because they can watch the lesson. Well, my daughter, now that they're in person again, records her lessons anyhow and posts them every day. So if students want to rewatch them, they can. If parents are helping students and the parents want to watch the lessons and then they can help that with students, they can. Even during class, some of the kids, after they hear the lesson, will rewatch the lesson so that parts of it so that they understand. And that's an example of how that changes the culture. But you had a leverage point of the virus that helped you realize we can do things differently. And I'm talking about in-person learning. She's changing how she's doing it, and she learned it because of a practice that she had to do because of the virus. And then that starts to change the culture of the school. And people become more open, more reflective, willing to learn. And that doesn't take any extra effort on her part, but it sure increases learning. And many times learning with students that are more challenged students, which is sometimes the hardest to get to. So that's an example. I don't know if that's what you wanted, but that's at least kind of one example of thinking how we start to affect the culture, climate, and learning in a school. Bilirsinizmi, məktəb mədəniyyəti, məktəb mühiti deyəndə burada ölkədən ölkəyə də fərq var. Təbii ki, indi ölkədə olan mədəniyyət, münasibətlər, adət-ənənələr də vacibdir. Yəni bu səslənmə baxımından, ton baxımından. Mən misal üçün həmişə bunun tərəfdarıyam ki, müəllimlər hər gün tədris günündən öncə şagirdləri salamlasınlar. Bilmirəm bu adət nə dərəcədə sizdə hansı şəkildə tətbiq olunur. Amma mən həmişə müəllimlərimə bunu deyirəm ki, siz hər gün uşaqları, şagirdləri salamlamalısınız. Bu, yaxşı münasibətlərin başlanğıcıdır, təməlidir. Bir çox müəllimlər bunu edirlər, amma tədris ilinin əvvəlində edirlər. Yalnız ilin əvvəlində bu praktikanı tətbiq edirlər, sonradan artıq bezirlər və təkrar etmirlər. Yəni, biz əgər o yaxşı mühit yaratmaq istəyiriksə, bu salamlamanı, münasibətləri qurmağı, şagirdləri salamlamağı tətbiq etməliyik. Yox, biz bunu, yəni əgər biz bunu vaxtaşır olaraq etsək, yaxşı mühit olacaq. Biz bunu hər gün etsək, bu salamlamanı, həmin o yaxşı mədəniyyət formalaşacaq. Yəni, mühitlə mədəniyyətin fərqi budur, yanaşma baxımından. Yəni, siz nəyisə o yaxşı davranışı, hərəkəti, yanaşmanı daim mütəmadi olaraq tətbiq edirsiniz. Mədəniyyətin digər bir tərifi, mən onu belə deyərdim, odur ki, məktəb şəraitində məktəbin liderinin, məktəb rəhbərinin yanlış davranışa olan dözümlüyü və yaxud dözümsüzlüyü. Bu da həmçinin məktəb mədəniyyətinin tərifidir. Məktəb rəhbərinin məktəb daxilində yanlış davranışa, rəftara olan
dözümlüyü və yaxud da ki, dözümsüzlüyü. Yəni, biri yaxşı, digəri isə mənfi cəhətdir. Bu da məktəbin o mədəniyyətinə təsir edən, onu formalaşdıran başlıca amillərdən biridir. Adətən, bilirsinizmi, biz məktəbə gələndə, tədris ilinə başlayanda biz məğlubiyyət nədir bilməyən komanda kimi başlayırıq. Yəni, məğlubiyyətsiz heyət kimi başlayırıq. Yəni, bir çox peşələrdən fərqli olaraq bizim bu imtiyazımız var. Biz hər növbəti ilin əvvəlində müəllim heyətinin təbii ki, iclası olur. Və hər bu iclasda bütün müəllimlər məğlubiyyətsizdir. Yəni, sanki heç bir problem olmayıb, heç bir uğursuzluq olmayıb və s. Yəni, digər tərəfdənsə qeyd etmək istəyirəm ki, bizim ixtiyarımızda olan vasitələrdən də düzgün istifadə etməliyik, səmərəli istifadə etməliyik. Bir misal gətirim pandemiyada. Mənim qızım da, qız övladım da müəllimdir. Və pandemiya zamanı o tədrisini həm virtual, məsafədə olaraq edirdi, həmçinin də əyani şəkildə, yəni tələbələrlə fiziki olaraq görüşüb də dərslərini aparırdı. Və virtual olaraq dərsləri məsafədə apardığı zaman bir şeyi bir yenilik olaraq tətbiq etməyə başladı. O dərslərin video yazıntısını həyata keçirdi. Və sonra gördük ki, bu video yazıntını dərslərə qoşula bilməyən tələbələrlə yanaşı, onların valideynləri də sonradan baxırlar və ev tapşırıqlarını etmək üçün, ümumiyyətlə təhsil məqsədləri üçün istifadə edirlər. Həmçinin də virtual olaraq dərsdə iştirak edən tələbələr də həmçinin sonradan nəyisə aydınlaşdırmaq üçün yenidən həmin o yazılmış dərsi, mənim qızım müəllimədir və o dərsi, yəni video görüntüləri sonradan yerləşdirirdi resursda, ondan istifadə edirlər. Yəni, sözümün canı odur ki, burada bizim vasitələrdən də, ixtiyarımızda olan imkanlardan da düzgün istifadə etmək, faydalı şəkildə istifadə etmək də çox vacibdir. Salamlama demişkən, deməli, bu yaxınlarda, daha doğrusu keçən il $1 milyon mükafat qazanan və ilin ən yaxşı müəllimlərindən biri seçilən 2018-ci ildə səhv eləmirəmsə ilin ən yaxşı müəllimi seçib Andrea Zafirkao ilə söhbət edirdim. Yazdığım kitablardan biri üçün, Yeni Sən Yarat kitabı üçün ondan müsahibə almışdım. O deyirdi ki, yəni onun da uğur sirlərindən biri o idi ki, o hər şagirdi öz dilində salamlayır və hər şagirdlə onun öz dilində danışır. Və bu məqsədlə o öz məktəbindəki, yəni məktəbində ki, fərqli dilləri nəzərə alaraq, haradasa bir 30-40-a yaxın yeni bir dil öyrənmişdi və daha doğrusu 30-40 dildə salamlayırdı şagirdlərini. Well, speaking about the teachers and the greetings, by the way, Mr. Whitaker, I recall my interview with the winner of $1 million as one of the best teachers back in 2018, with Andrea Zafirkao. And during the interview, he said that one of the secrets of his the success is that he's greeting all the students their own languages. It was kind of 30 or 40 nationalities, and he was greeting all the students at their own languages. Yeah, I mean, and we also all even have people that don't even greet the adults, you know, that don't set the tone for adults. And some people do greet kids, but in negative ways or threatening ways or devaluing ways, or are you going to be good today? That type of thing. And it just doesn't set the tone we want. It sets a tone, but it doesn't set the tone that we really need for our schools to be successful. Great example you shared. Çox gözəl bir misaldır ki, siz onu paylaşdınız Andrea Zafirkao ilə bağlı olaraq. Həqiqətən də bu iki tərəfli olmalıdır. Yəni, bir o qədər də müəllimlər şagirdləri salamlamalıdırlar. Şagirdlər də təbii ki, bunun müqabilində bu ehtiramı görüb, onlar da eyni şəkildə bu münasibətləri qururlar. Yəni, burada əvvəl də qeyd etdiyim kimi, həmin bu hörmət və ehtiram məsələsi çox vacibdir və sizin gətirdiyiniz misal da həqiqətən də təqdirə layiqdir. Yəni, izləyicilər üçün bir məsələni aydınlaşdırmaq istəyirik. Yəni, salamlama dedikdə həm də burada hər kəslə öz dilində danışmaq nəzərdə tutulur. Və cənab Vitaker, bəs deməli, məktəb mədəniyyəti və müsbət məktəb mühiti dedikdə bizim ağlımıza həm də özünü aid hiss etmək məsələsi gəlir. Yəni, tədqiqatlar da göstərir ki, müsbət məktəb mühitinin nəticəsi özünü aid etmək hissi etməklə nəticələnir. Bəs necə edək ki, həm müəllimlər, həm şagirdlər özlərini məktəbə aid hiss etsinlər? Hər kəs vahid məqsədə xidmət etsin.
Bunun üçün nə etməliyik? Mr. Whitaker, what do we need to do to ensure that there is a sense of ownership in students, in teachers? Because one of the key concepts that you stress out is to get the teachers a sense of ownership for the education, for the school. So how can we actually cultivate this sense of ownership in teachers? Well, it helps if the whole, like in the United States, it helps if the country views that way, if the federal government views teachers that way and treats them that way and talks about them that way, and at the state level. But as a building leader, I can't control that. That would be very helpful. There are states in the United States that literally where they've almost demonized teachers, where now there's such an incredible shortage because they devalue them, they run them down, they haven't given them raises, they just are publicly critical, they do everything on standardized tests and then humiliate places. And now they can't find teachers. In other states that doesn't happen, that don't have that same teacher shortage. So that would be helpful. But I also want people to focus on what they can focus on. So if I'm a building leader, part of that, however we're viewed as a country, however we're viewed in our location, I'm going to filter that out and make sure the teachers know that I view them important, that I value them. You know, it's really funny. I did a whole series of workshops during the pandemic for school leaders around the world. And I would tell some of them, I said, you know what you need to do if you all are virtual and people aren't coming to school and you don't have access to your teachers, but they're still trying to teach, you know, online. I said, one of the things you do is you call the teacher. Don't text them, don't email them. And you call the teacher and you know what you say? Do you know what I miss about us being together at school? You. I miss the students being excited walking into your class. I miss hearing students at lunch talking about how excited they are about a project that you're doing. I miss hearing kids at recess or passing time share the excitement of your class. I miss coming into your class and not wanting to leave because it's so exciting. It's so fun. I can't wait to hear the conclusion of the story. I want to see the projects when they're actually done. I want to hear the culmination of the lesson that you're producing that day. See, I miss you. Do you see how you make people feel special? And you do this all the time with people. I don't mean daily. It can be space versus mass reinforcement, but you make people feel special all the time. And then they make students feel special. One of my favorite student quotes is this. I was from a third grade student. My teacher thought I was smarter than I was. So I was. And that's the same thing we do as leaders with teachers in our school. Principals teach the teachers, teachers teach the students. That's what we do. Bilirsinizmi, bu sualın cavabı həqiqətən də adiyyət məsələsi. Bu qismən dövlət səviyyəsində olan məsələdir. Yəni, həqiqətən də müəllimlərə, məktəblərə adiyyəti olmasını hiss etdirmək, bu prosesə sahib çıxmaq baxımından. Çünki bizdə bəzi ştatlarda müəllimləri bütün günahlarda ittiham edirlər. Yəni, onlara aid olan və olmayan ittihamlarda, onları yəni də o qayğıdan, lazımi qayğıdan məhrum edirlər, kifayət qədər ödəniş edilmir, digər problemləri var, bu problemlərlə məşğul olmurlar ştatlar və müəllimləri bütün adiyyəti olan və olmayan günahlarda ittiham edirlər. Belə bir şəraitdə müəllimin məktəbə aid olduğunu və yaxud da ki, ona sahib çıxmaq məsələsi, yəni müəllimə gərək sahib çıxasan ki, müəllim də bu özünün də sahiblik hissini həyata keçirə bilsin. Mən bunu bir çox seminarlarda da elə qeyd edirəm. Bəzən yaranmış şəraitə görə, məsafədə təhsilə görə bir çoxları qeyd edirlər ki, mən darıxıram, tələbələrə darıxıram, tələbələrlə o müştərək işlərin aparılmasına, digər layihələrin yazılmasına, məşğələlərə, çalışmalara darıxıram, bu essələrin yazılmasına, essenin sonluğun nə olacağını gözləməyə darıxıram. Yəni, bu hisslər həqiqətən də o müəllimlərdə var və müəllimlərin xüsusi olduğunu, onların həqiqətən də əhəmiyyətli olduğunu vurğulamaq lazımdır ki, onlar da bu hisslə prosesə yanaşsınlar. Bu çox vacibdir. Yəni, müəllimə misal üçün SMS-lə deyil, məhz zəng edərək müraciət etmək, onu prosesə cəlb etmək
çox vacibdir. Bunlar, yəni də qeyd etdiyim kimi, müəllimə o sahiblik hissini təmin etmiş olur. Çox sağ olun cənab Vitaker. Bu arada yekun bir neçə sualı icazənizlə ünvanlamaq istəyirəm. Deməli, siz işdən qaçan, sızlayan, şikayət edən şəxsləri meymuna bənzədərək meymunu dəyişdirmək adlı kitab yazmısınız. Meymun necə dəyişir? Thank you for your insights, Mr. Vitaker. You wrote a book called Shifting the Monkey, resembling the monkey who is fleeing from work, slacking, crying, and complaining. So how does the monkey change? Well, the first thing you have to do is you have to treat people as if they were good. Instead, we treat people as if they were bad. And the thing that I've learned is the reason you treat people as if they were good is because good people like it and negative people don't. When you treat people as if they were bad, good people don't like it and negative people do. It's amazing how you do that. And one of the things that we have to avoid as a teacher or as a leader, no matter what our role, is something called the blanket monkey. Monkeys are obligations, tasks, and responsibilities everybody has, but they're very disproportionate. And what we've learned is the best people have more monkeys than the least effective people. And what happens is we have a new task and we ask the best people to do it because they'll do it and they'll do it right, but we overburden them. We punish them for being good. And then we let the people that don't do much do even less. Thus, they have more times to complain, more times to whine, more times to second guess. It's such a weird dynamic. Well, the blanket monkey is a really common example in which instead of dealing with the one person I should be dealing with, I talk to everyone. I throw it on everyone. I send a memo to everyone. I email everyone. For example, think about a faculty meeting in which the principal says, sometimes some of you are coming late, sometimes some of you are coming late. Who's most offended? The best teacher who's never late. And you know what the best teacher's thinking? What are you talking to me for? Why don't you talk to her? She's not even here yet. Have you ever seen a note come around that said some teachers have not turned in their grades yet? Do you know what's interesting? Do you know what teachers most affected by that? The best teachers, the ones that are driven by guilt. Because you sent a generalized note, a blanket monkey, what happens is the best teacher goes, oh no, did they send that for me? I need to go down to the office and double check. And they run down to the office and said, did I not turn in my grades yet? Luckily, I've made 5 backup copies because that's what high achievers do. And by addressing the whole group, we actually let the negative people off the hook. Because what's funny is they're thinking, they sent a note to everyone, good, there must be a whole bunch of us that haven't turned in our grades yet. Thus, I'm off the hook. And then what happens when a central administration does that to principals, principals do it to teachers, and teachers do it to their class. Can you think of any teachers that lecture their entire class because one student misbehaved or because one student didn't do the responsibility? What we do is we throw guilt on everyone then, and that potentially protects or diminishes the one person that's doing the wrong thing. Meaning it makes them not feel as bad because you're throwing it on everybody instead of just dealing with them. But monkeys, and the role of the leader isn't to take monkeys off of them and put it on other people. The role of the leader is to redistribute monkeys. Take monkeys off good people and put them on you. Take monkeys off you and put them on the people that do the least. Because every time you take a monkey off a good person, they replace it with something more important than what you took off. And if you don't give monkeys to negative people, they literally do almost nothing because we just avoid them all the time. We just avoid them. So that's kind of a generalization. The book has resonated worldwide. It's been in airports around the world and all this kind of stuff. So, and it's very, very short. It'll take you 15 minutes to read. So anyhow, but it's Shifting the Monkey. I don't know if that explanation made any sense, but that's at least a starting point. Kifayət qədər geniş yayılmış kitabdır. Yəni oxunması o qədər də çox vaxt tələb etməyəcək, 15 dəqiqədir, amma çox yayılmış kitabdır. Yəni hətta hava limanlarında da onu rastlamaq olar.
mən çalışdım ki, qısa olaraq çatdırım. Bilirsinizmi, burada əsas məsələ nədir? Ümumiləşdirmə məsələsi. Burada o ingilis dilində blanket monkey vardır. Yəni, örtüklü sanki meymun. Əgər kimisə günahlandırırsınızsa, burada çox qəribə bir fenomen var. Bir kitabı göstərirəm sizə, Shifting the Monkey. Ekranda görürsünüz. Siz pis insanları, yəni pis deyəndə ki, nə mənada? Öz işinə laqeyd yanaşan müəllimləri, bu mənada, belə deyək. Onlara əgər tənqid edirsinizsə, onlar bu tənqiddən heç də usanmırlar. Amma əgər yaxşı müəllimləri yəni tənqid edirsinizsə, onlar təbii ki, bundan usanırlar. İndi burada düzgün yanaşma çox vacibdir. Əgər siz müəllim iclasında direktor durub deyir ki, bəziləriniz işə gecikirlər, bəzi vaxtlarda bu qeydə alınmışdır ki, müəllim heyətindən işə gecikənlər var, siz müəllimlər qaydaları, nizam-intizam qaydalarını pozursunuz, riayət etmirsiniz, uyğunsuzluqlar var. Ümumiləşdirilmiş şəkildə bu mesajı göndərəndə, bu ismarıcı göndərəndə, təbii ki, o qaydaları pozan işinə laqeyd yanaşan müəllimlərə bu heç bir təsir etməyəcəkdir. Əksinə olaraq, öz vəzifələrini düzgün icra edən müəllimə bu çox pis təsir edəcəkdir. Düşünəcək ki, bilirsən nə var, əgər mənə də belə qarşı münasibət varsa, mən nə üçün doğru davranmalıyam? Və bu münasibət həmçinin də sonradan da tələbələrə aşılanır. Yəni, direktorun müəllimlərə qarşı belə örtüklü meymun kimi şəklində müraciət etməsi, yəni məcazi mənada meymun burada qeyd olunur, yəni günahlandırmaq mənasında. Bu həmçinin də onları yaxşı o müəllimləri ruhdan salır, demotivasiya edir və digər tərəfdən də bu sonradan da tələbələr də şamil olunur. Odur ki, burada düzgün yanaşma olmalıdır direktor tərəfindən. Yəni, nailiyyətlər əsasında davranış və yanaşma əsasında da rəftar olmalıdır ki, üstü örtülü belə məsələlər qalmasın. Çünki üstü örtülü yanaşmalar bütün bu iş prosesini pozur və münasibətləri də dağıtmış olur. Cənab Vitaker, sizin çox maraqlı strategiyalarınızdan biri təşəkkür etməkdir. Məsəl üçün, siz öz təcrübələrinizə və xatirələrinizə qeyd edirsiniz ki, məktəb direktoru işləyərkən heç vaxt uşaqlara negativ nəsə ötürmürdünüz. Onları öz otağınıza çağıranda, onlara şikayət etmək yerinə onlara təşəkkür edirdiniz və yaxud valideynlərə zəng edərkən onlara qətiyyən hər hansı bir şikayət demirdiniz, ancaq təşəkkür edirdiniz. Bu çox maraqlı bir strategiyadır. Bu barədə nə deyə bilərsiniz? Mr. Whitaker, one of your many interesting strategies is to focus on positive and showing gratitude and appreciation. So it's like you shared your history in your book when you were a principal and when you had a student in your office. You used no negative word. Instead, you were using encouragement and you were praising them, you were thanking them for their contribution, for their participation, and the same attitude was extended to the parents. So what can you share with us in this regard? One of the things I always ask is if anybody's ever been on a diet. Diets are huge in the United States because we eat so much and all this kind of stuff. So I always say, what is it that keeps you on a diet more? Is it when people say how good you're looking? Or is it when people say it's about time? And this is the way I want my teachers to treat the students. I have to treat the students this way. I have to treat the parents this way. I have to treat the teachers this way. And nobody defends teachers more than I do. Nobody stands up more. I don't tolerate inappropriate behavior in my school. But the thing I want to do is I also want to build a relationship before I need a relationship. So I make positive phone calls to parents before I have to make negative phone calls to parents because I need the relationship. But I need to have a relationship before I need it. So I've got to build that relationship. And it's easier at the start of the year. My teachers make phone calls to parents at the very beginning of the year to introduce themselves. They do it to positively praise. It's the same way. It's to build that trust. Because what happens is if I build trust with you, you listen to me so much more than if you don't trust me. If you don't know me and you don't have faith in me, you don't listen to me. But once you start to build that trust and have faith, then all of a sudden you think I'm a lot wiser than I really am. And so it has to start there. It just has to. And I teach everybody else to do it. And it makes the school so much more enjoyable place to be. It just does.
Burada bir məqam var Cəfər bəy. Qeyd etmək istərdim ki, mən misal üçün tələbələrə, müəllimlərə bu sualı verirəm ki, siz nə vaxtsa diyeta saxlamısınızmı? Diyeta saxlayarkən nəyə daha çox önəm verirdiniz? Nə üçün bunu edirdiniz? Burada hansı amil sizin üçün vacib idi? Görünüşünüz daha doğrusu, yoxsa vaxt amili? Yəni, bu belə bir paralel olaraq bu misalı gətirirəm. Mən həmişə bunu qeyd edirəm müəllimlərə ki, onlar mütləq qaydada valideynlərlə, şagirdlərlə ünsiyyətdə, öz aralarında ünsiyyətdə müsbət olmalıdırlar, müsbətə yönəlməlidirlər. Bununla yanaşı bir şey qeyd edim ki, yəni mənim qədər müəllimlərin mənafeyini qoruyan şəxs, yəni mən bu məsələyə çox diqqətlə yanaşıram. Müəllimlərin mənafeyini həmişə qorumuşam və qoruyacağam. Bununla yanaşı mən qəti olaraq inanıram ki, münasibətləri tənzimləmədən öncə o münasibətləri qurmaq lazımdır. Qurmadığın bir şeyi necə tənzimləyə bilərsən? Və ilin əvvəli, yəni tədris ilinin əvvəli ən gözəl fürsətdir bu münasibətləri qurmaq üçün. Odur ki, şagirdlərlə, valideynlərlə düzgün münasibətlər qurulmalıdır ki, sonradan bu münasibətlərə hansısa düzəlişlər edilsin və qarşılıqlı etibar və etimad mühiti yaransın. Siz mənə etibar etdiyiniz zaman məni daha çox dinləyərsiniz, düzdürmü? Yəni etibar etmədiyiniz, etimad göstərmədiyiniz şəxsi dinləməzsiniz. Eyni şəkildə də mən bunu həm direktor müəllim, həmçində müəllim və tələbə heyəti arasında da deyə bilərəm. Təşəkkürün önəmindən danışmışkən sizə sonsuz təşəkkür edirik ki, bu 1 saat yarım ərzində öz təcrübələrinizi, öz dəyərli fikirlərinizi bizimlə paylaşdınız və icazənizlə proqramımızın ənənəvi bir sualını səsləndirmək istəyirik. Deməli, təhsildə yeni çağırışları 8 güşəli uluca bənzətsək, sizcə bu çağırışlar nələrdən ibarət olar? Bir daha sizə sonsuz təşəkkür edirik və bu sualın cavabından sonra mən sizinlə çox maraqlı bir informasiyanı paylaşacağım. Çox sağ olun. Talking about the gratitude and appreciation, we are very much grateful and we appreciate your contribution, your participation, valuable time, and very significant, we have to say, very instrumental insights. They have been very much valuable for us, for the audience. And before we wrap up, we would like to ask a traditional question of our program. So if you compare the new challenges in education to the 8-pointed star, what will these challenges consist of? And while you answer, let me add also that we will have also the ending part, the conclusion part of our program, and I will provide very interesting information. Thank you. Okay, sounds good. And I'm not sure exactly what you're looking for, but I think things like treating students with respect and dignity is one, doing it every single day is another, focusing on praise. One of the things that I think that we can create in a school is we have to make it cool to care. There's so much cynicism in the world, but if we can make it cool to care, make it cool to try, have that be something that gets reinforced at any age, in any gender, regardless of background, that goes a long way toward that. I think the other thing that we have to do is we have to not only do this ourselves, we have to teach everyone in our school to do this with everyone else. It's very important to me that the students treat the students with respect and dignity, and it's very important to me that the students treat the teachers with respect and dignity, and obviously the other way around. The same way, believe it or not, I teach my parents how they have to treat the teachers at school. They're not going to berate and belittle the teachers, and we're not going to berate and belittle them. But look how much easier it is for me to hold a parent to that standard when I hold my teachers to that standard in terms of how they treat the students. I think that one other component of all of this is we have to take care of ourselves. If we do not take care of ourselves, we have zero chance of being able to take care of other people. And that's such an essential component. The other thing is, believe it or not, is a self-focused, and I don't mean it in an ego way, but I've written a couple books with my daughters, and one of my daughters writes about the fact that if you have trouble getting motivated to go to work, if you have trouble building relationships with students, if you have trouble connecting with parents, run in the bathroom and look in the mirror. That's not the last place you look, but it's always the first place you look, because the easiest person's behavior is your own.
And I guess the last component is always, we're never going to change student behavior until we change adult behavior. And our job as a school is not to reflect society. Our job as a school is to cultivate society. We need to be able to do things we don't have rather than doing things that we already have. And so I think those are components that are essential regardless of where we're at, regardless of what we want to do. And this has been truly an honor for me. I mean, it really has. It's been an honor for me, and I'm very excited to have a chance to connect and work with you. You all have fantastic things going on, and hopefully I can support any of those efforts and the progress that you've made. It's really incredible, and I appreciate being a little tiny piece of it today. Mən öz növbəmdə təşəkkür edirəm. Sizdə fantastik şeylər baş verir. Çox həqiqətən də diqqətə layiq, təqdirə layiq proseslər baş verir. Mən də bu proseslərə əgər töhfəm oldusa, bir balaca töhfəm oldusa mənim üçün böyük şərəfdir. Böyük məmnuniyyətlə yəni proqramda iştirak edirəm. Sualınıza gəldikdə isə burada bir sıra məsələləri qeyd etmək istərdim. Yenə də qayıdacağam şərəf və ləyaqət məsələsinə, hörmət və ehtiram məsələsinə. Bu hörmət və ehtiram bütün təhsil prosesində iştirak edən tərəflər arasında olmalıdır. Tələbələr, müəllimlər arasında, müəllimlər, direktor arasında, direktorla valideynlər arasında bu olmalıdır. Bilirsinizmi, burada həqiqətən də o insana ecaz edəcək tərəfi nədir? Siz bu tərəflərin ikisi arasında o münasibəti qurandan sonra, hörmət, ehtiram münasibətlərini qurandan sonra onu asan şəkildə digərlərinə də tətbiq edə bilərsiniz. Yəni, valideynlər görəndə ki, məktəbdə direktorla müəllimlər arasında xoş münasibət var, hörmət və ehtiram var. Təbii ki, bu da birbaşa olaraq onlarla öz uşaqları, öz övladları arasında, tələbələrlə müəllimlər arasında münasibətlərə də təsir edəcəkdir. Digər bir istiqamət, mən deyərdim ki, bunları hər gün etməkdir. Yəni, o 8 güşədən bir güşəsi də məhz bu müsbət praktikaları hər gün tətbiq etməkdir. Digər bir praktika həvəsləndirməkdir. Yəni, tənqid etmək əvəzinə, tənbih etmək əvəzinə daha çox həvəsləndirməkdir. Müasir dünyada o sinizm çoxdur və ikrah hissi çoxdur, təəssüf ki. Biz məktəblərdə istənilən yaş üçün qayğını aşılamalıyıq. Yəni, cinsiyyətindən asılı olmayaraq, oğlan və yaxud da qız tələbə olmasından asılı olmayaraq, yaşından asılı olmayaraq bu qayğını aşılamalıyıq. Digər bir vacib məsələ odur ki, biz həmçinin öz qayğımıza da yaxşı qalmalıyıq. Biz deyəndə, yəni müəllimləri, rəhbərləri, məktəb rəhbərlərini nəzərdə tuturam. Çünki həqiqətən də bizim işimiz çox yüklü, çox ağır bir, məsuliyyətli bir işdir. Odur ki, öz qayğımıza da yaxşı qalmalıyıq. Digər məsələlərdən biri isə yenə də odur ki, biz çalışmalıyıq ki, bir-birimizlə yaxşı yola gedək. Və mən qızımla bir neçə kitabın müəllifiyəm, həm müəllifik və orada kitablarda ana xətt olaraq qeyd olunan məsələlərdən biri odur ki, əgər siz müəllimləri motivasiya edə bilmirsinizsə, həvəsləndirə bilmirsinizsə, tələbələrlə yola gedə bilmirsinizsə, bütün bunların nədənini axtaranda, səbəbini axtaranda ilk öncə gedib güzgüdə özünüzə baxmalısınız. Yəni, bu səbəblər sizdən başlayır. Və digər bir vacib məsələni qeyd edəcəm ki, məktəb, bilirsinizmi, cəmiyyətin arxasına düşməməlidir. Məktəb özü cəmiyyət olmalıdır. Yəni, məktəb özü bu cəmiyyət nümunə bir institut olmalıdır. Yəni, məktəb özündə yaxşı cəmiyyəti təcəssüm etməlidir. Nəinki cəmiyyətin arxasınca getməlidir. Sonsuz təşəkkürlər cənab Vitaker və mən söz verdiyim kimi sizlə maraqlı bir informasiyanı paylaşmaq istəyirəm. Deməli, sizin qalsduğunuz məndə deməli ölkəmizlə bağlı bir məsələni xatırladır. Deməli, Qobustanı xatırladır və bizdə də yəni Qobustan məzarət dövrünün əhalisinin yaşayış məskənidir. Bir dəqiqə mən icazənizlə o şəkli sizlə paylaşmaq istəyirəm. Buyurun Mətin müəllim, mən ona qədər paylaşım. Mr. Vitaker, I have very interesting observation that I would like share with you. Sure. And this is about your tie. The tie that you wear at the moment, it has certain actually things, certain patterns, which remembered me the National Historic Reserve of Azerbaijan. It's called Gobustan, G-O-B-U-S-T-A-N, Gobustan. It's a place of the ancient habitation during the Mesolith times, Mesolith age of our ancestors. It is a place with petroglyphs.
with the cliff carvings on the stones, on the cliffs, so you can see the picture. Yəni bu açıq səma altında yerləşən bu qoruqda deməli qədim insanların çəkdikləri qayaüstü rəsmlər, onların həyat və məişəti ilə bağlı digər maddi mənbələr qorunur. İnşallah siz Azərbaycana gələndə mütləq sizi tanış edəcəyik burayı. So this is the place with the cave drawing, with a cave painting, with petroglyph, with a rock engraving, the place with the tangible, the cultural and historic heritage. We'll be very much delighted to host you when you visit Azerbaijan, to take you there. I'd love to. It's a beautiful picture. I appreciate you sharing, and I'm glad you thought of it from my tie. I'm going to wear this tie more often now and think of you every time I do it. İndən sonra bu qalstuku daha tez-tez istifadə edəcəm, daha tez-tez geyinəcəm, taxacağam. Çox şadam ki, siz mənə bu təsviri mənimlə paylaşdınız, bu məlumatı. Məmnuniyyətlə Azərbaycanı ziyarət edərkən o Qobustanı da səfər edəcəm, ziyarət edəcəm. Çox sağ olun. Yekun olaraq deməli siz özünə güzgüdə yaxşı bax dediniz. Bu məndə bir hekayəni xatırlatdı və icazənizlə yekun olaraq bunu deməklə proqramımızı yekunlaşdıraq. You mentioned something, about looking in the mirror in the bathroom when the things go wrong at the first place, and that reminded me actually the wrapping up part of our conversation that I would like to share with you. Be great. Bundan öncə mən bir daha sizə təşəkkür edirəm və eləcə də Yeni Çağırışları dəstəkləyən Təhsil Nazirliyinin rəhbərliyinə, əməyə keçən hər kəsə və xüsusilə də tərcüməçimiz Mətin Axundluya çox təşəkkür edirəm. Deməli, əziz həmkarlar, bir gün gənc ailə yeni mənzilə köçür. Ertəsi gün onlardan biri pəncərəyə baxdıqda qonşunun paltar sərdiyini görür və həyat yoldaşını çağırıb deyir ki, sən canım, onun sərdiyi paltarlara bax, hamısı çiklidir. Heç paltar yumağa bacarmır ki. Beləcə hər dəfə qonşu paltar sərdikdə o deyinməyə davam edir. Bir gün pəncərədən baxdıqda isə təəccüblənir. Yoldaşını çağırıb deyir ki, deyəsən qonşu paltar yumağı öyrənir. Yoldaşı isə yox, o elə həmişəki kimi paltarları yuyur. Sadəcə mən bugün tezdən oyanıb pəncərəmizin şüşəsini silmişəm deyir. Bəli, hörmətli həmkarlar, həqiqətən də biz həyata öz pəncərəmizdən baxırıq. Bəlkə də əsas çağırışlardan biri öz pəncərəmizi təmiz saxlamaqdır. Elə deyilmi? Növbəti yeni çağırışlara qədər. One day, a young family moves into a new apartment. The next day, while looking at the window, one of the spouses sees the neighbor hanging out the laundry and calls his wife and says that you can, look at the clothes. They are all dirty. Our neighbor, he says, has no washing abilities. So whenever a neighbor hangs out the laundry, he continues to complain. However, one day, as he looks out the window, he got surprised. He called his spouse and said, look, our neighbor finally learned how to wash clothes. While the spouse says, actually, you are wrong, darling. She washes the clothes as usual. I just woke up today and washed the window glass. So, yes, dear friends, indeed, we are looking at life from our own window, our own lenses. Perhaps that's one of the main challenges, is to keep your own window clean, to keep your own lenses clean, isn't it? See you next time at New Challenges. Excellent. Thank you so much. Big thanks, Tod Vitaker and Mətin Axundlu. It was an honor for me to do that. And, the first person's behavior we can change is our own. And thanks for the reminder story. It was a treat for me. If I can ever help anybody, give me a holler. My website's todvitaker.com, and I'm on Twitter at Tod Vitaker. Thank you. I was very honored. Çox böyük şərəf oldu. Mənim ünvanımı görürsünüz, mənim Twitterdə olan ünvanımı əlaqə saxlaya bilərsiniz. Böyük məmnuniyyət ilə sorğulara, suallara cavab verəcəm. Bu gözəl əhvalatı da paylaşdınız. Həqiqətən də ibrətamizdir. Əgər dəyişəcək kimsə varsa, birinci olaraq bu kimsə bizik. Bu dəyişiklikləri özümüzdən başlamalıyıq. Hamınıza uğurlar. Təşəkkür edirəm. Big thanks again. Thank you. See you soon. I hope so.